için geldi gider oldu. Kimden küstü cavanlığım? Ey, abla külək də. Qoy bir dərdimizi çəkək də bu qocalı. Görürsən, ay misin, qocalama, üşüyürəm bizi. Bak görürsən. Ama qocalmağının bir şey yaxşıdır ki, bankda, növbədə filan olanda sənə yer verəcəklər. Yəş, nəsə, ay misin, bir sən neyin ya bugün? Bugün sənlə dalaşmağa haim yoxdur, deyəsən qocalam. Elə yeri aparmaya ki, belə bir sənətkar olsun, neyə gedə bir söhbət eləyək ondan bir görək. Nostalji istər yaşayaq. Səni bugün bir yer aparacam. Elə bir sənətkarın evinə gedəcəyik ki, ruhun dincələcək. Belə bir anlıq keçmişə qayıdasan. Dur, dur, gəl. Gəl, gedək. Bu dəfəki məşhur qonağımız xalq artisti, müğənni Zaur Rızayev. Vay, vay, vay. Necəsiniz? Necəsiniz? Nə var? Yaxşısınız? Minnətdarım. Həmişə siz gələsiniz. Çox sağ olun. Çox sağ olun, minnətdarım. Maşallah, maşallah. Maşallah, mən... Maşallah, amma çox soyuqdur. Dəhşət soyuqdur. Olmalıdır. Necə yer işlərdir? Maşallah. Çox qəşəng evimiz var. Nə bilim, mən burada elə... Mənəm, xanımdır, kimizdir. İcazə verirsiniz, girə bir evə bax, ha. Buyurun, buyurun, sağ, gəlin. Sağ ol, buyurun, sağ buyurun. Sağ öz eviniz. Bunları. Öz eviniz. Buyurun. Gidin. Zahmet, necəsiniz? Sağ olunuz, var olunuz, minnətdaram. Bir də xoş gəlmişsiniz deyirəm. Bizlər yaxşıyıq. Allahdan arzu edirəm. İnşallah siz də gözəl həyat sürüb gəlib bizim yaşa çatasınız. Sağ salamat. Ailədə, evdə, qohumda, əqrəbədə hər zaman hörmətli olasınız. Xalqa, millətə xidmət edəsiniz. Necə gedir işlərdir? İşlərdir, gedir də. İndi mən uzun müddət yəni, həyata mən hər zaman musiqidə olub. Görürsən, insan var ki, 5-3 il məşğul olur, sonra bir müddət yoxa çıxır. Yoxa çıxır, sonra gedir, 15 ildən sonra bir də gəlir ki, deyir, mən bu qədər bu sənətdə fəaliyyətim var. Amma əsl sənətkar elədir ki, bu sənətdən ayrıla bilmir. Yəni, mənim olmayıb ki, bir günüm bu sənətsiz geçsin. Üz üstdən bir sual verim. Buyurun. Bizdə sənətçilər içində Dağıstanın xalq artisti bir dənədir səhvəmişəm. Yox, var. Azər Zeynalov da. Azər Zeynalov. Sonra İlhamə də var, amma mənim fəaliyyətim çox olub da, həqiqə mənə də. Çünki Xaçmazla Dərbənd qardaşlaşmış şəhərdir. Mən o vaxtı 97-ci ildən başlayıb, 2003-cü ilə qədər hər il Öndərin ad günü münasibəti ilə təşəbbüs mənim idi. Yığırdım sənət adamların və gedirdi Xaçmazda böyük görüşlər keçirdi. Dərbənddə qonaqlar gəlirdi. Yəni birinci bu adı alan mən olmuşam, yolu mən açmışam. O insanları da ilk dəfə mən almışam və hətta onları Avtomobil Sırapılov, Azər Zeynalov, sonra İlhamə Qulyeva da. Yəni bunlar da həvəsləndilər. Yəni yolu mən açdım onlar üçün, halal xoşlar, onlar da bu adı aldılar. Bu fəxri adınız? Bəli, bəli. Onu Öndər tərəfindən verilən 2003-cü ildə xalq artisti adıdır. Bu da Dağıstan. O da Dağıstanın xalq artistidir. Yəni, onların hamısını mən zəhmətlə almışam. Bu, üzr istəyən, bu? Bu, Laskala Akademiyasının diplomudur. Bu diplomu da almaq heç kəsə müəssər olmayıb indiyə qədər, yəni bizim ölkədə. Onu Azər alıb və ona görə biz də onu sevə-sevə yüksək yüzəyədə saxlayırıq. Necə oldu bu sənətə gəldi? O Azər demək ki, bank işçisiydi. Ondan qabaq o Azər dünya çempiyonu olub. Kimboks üzərə, Azərbaycanın bayrağını qaldırıb. Afinada geyim çaldıb onu canım. Sonra da bir gün mənə qayıtdı ki, bəs atası deyirəm, oxuyum. Dedim, oğlum, git özü üçün bir başqa sahədə. Oxuma sənlik deyil. Qəşəng oğlansan, lan,
idmanda da dedim ki, bir gün əzilərsən nə olar, belə-belə falan. Sonra o Rusiyada bir hüquq akademiyasında oxuyurdu. Gəldi ki, yox, bir qardaşım qutarıb hüquqı falan falan, mən istəmirəm, mən oxuyacaq. Sonra nəsə zapsız adı gətirdim, mən baxdım, inan ki, məni heyrət götürdü ki, bu necə oxuyur? Yəni, İtalyan əsər oxuyur. Mən bunu baxımda dedim, bu tamam, elə bambaşqa bir şeydir. Bütün əsərlərə müraciət edir. Özü yəni, İtalyan dilində? İtalyan dilində, İngiliz dilini gözəl bilir. İtalyan dilin, onu İtalyanlar elə bilirlər ki, bu İtalyandır. Siz cavanlığın mahnısını, səhv deyirəmsə, düzəldin. Zeynəb Xanlarovadan sonra oxumusunuz. Bəli, tamam, elə doğrudur. Onu bizim görkəmli müğənnimiz, çox sevilən müğənnimiz, mən də çox sevdiyim bir müğənnidir, Zeynəb xanım oxuyur. Və sonradan mən oxumuşam. Bu çox qəribədir ki, o ərəfədə mənə Oqtay Kazımov dedi ki, bu Cabir Novruzun sözləridir. Və mən bunu oxudum və çox qəribədir ki, çox da xoşa gəldi. Çox da indiyə qədər, mən onu 30-35 gün oxuyuram. Elə bunu oxuyuq, mən özüm saçımı saqqalımı ağardım. Yəni elə bir ki, öz həyatımı oxumuşam. O mahnının İndi... içərisində o mənim bütün həyatım öz əksini göstərir. Siz daha çox Dilbərin mahnısı ilə tanındınız. Elədir, mənim o demək ki, vəsiqəmdir, həyat vəsiqəmdir o mənim. Yəni o mahnı məni Zaurluqdan çıxartdı, elədi Zaur Rzaev. Rzaev Zaur edimsə, o Zaur Rzaev elədi məni. Yəni, xalq tərəfindən o qədər sevildi ki, məsələn, o devirdə Qədir Rüstəmov sona bülbüllər oxuyurdu. Çox gözəl oxuyur, çox gözəldir. İndiyə qədər də aktuallığını itirmir. Mən Dilbərim oxudum. Dilbərim, Dilbərim, aldı Dilbərim. Dilbərim, Dilbərim, aldı Dilbərim. Gözəllər içində. Onu elə mən oxudum, məndən sonra heç kəs onu oxuya bilmədi. Müsahibələrinizdə demişsiniz ki, mən heç vaxt şov əhli olmamışam. Mən sənət əhli. Mənə, elədir. Bizim. Allah mənə boyda sənət verir. Mən durub indi, mən burada danışırım. Şov əhli mənim yöndə neyə bilər? Mənim danışığımda həm şov var, həm tərbiyə var, həm milli düşüncə var, həm sənət var, həm insanlığı var, həm kişilik var, həm böyük Azərbaycançılıq var. Ona görə yaşasın Azərbaycan, yaşasın Türk dünyası. Şəhriyar deyir ki, Türkün dili tək sevgili can dil ola bilməz. Öz dilində danışsın, gözəl danışsın, səliqəli danışsın. Sizinlə söhbət etmək çox xoşdur, amma mənim verilişimizin bir qaydası var, onu demək istəyirəm sizə. Demək nədir məsələ? Biz sizinlə söhbət elədik, birazdan sizin icazəmizdən sizin səhnə geyimlərimizə baxmaq istəyirik. Ondan sonra biz sizi yola salacaq avtomobilə. 3 iştirakçı gələcək. Neytral, bilmirlər kimin evinə gəlirlər. Və bizim qoyduğumuz ipucuları ilə tapmalıdırlar ki, kimin evinə gəliblər, hansı sənətkarın evinə gəliblər. Biz nə ipucu qoysaq, dərhal sizi bilərlər kimin evindədirlər. Ola bilər ki, Dağıstanı qoyun. Ola bilər ki, bu şəkil. Bu şəkli qoyacaq, hə? Hə. Yəni, burada baxacaq deyəcək, Hind aktörüdür bu, yəni Hindistandan gəlib. Əla. Və yaxud bunu qoyur. Bunu. Bunu qoysaq tanıyanlar. Tanıyanlar. Bunu sizsiz. Oğuzun şəklini qoyacaq ama. Bunu icazə verirsiniz, bunu, bəli. Bunu qoyacaq. Olar, olar. Bunlar da nəvələrimdir. Allah saxlasın. Azərin uşaqlardır, yoxsa o biri yox? Yox, Azər evli deyil, hazırlaşır. Nadirin. Nadirin, əla. O zaman icazə versəz, biz gedək geyimlərə baxaq. Olar. Get.
Zahir mənim, bu geyimlerle sizi tanıya biləcək bizim iştirakçılar? Mən elə başa düşürəm ki, geyim ötəri şeydir. İnsan gərək özü geyimindən qiymətli olaq. Geyim müəyyən mənədə səni bəziyə bilər, düzəyə bilər. Amma gərək insan özü o qədər, necə deyim, belə baxımlı, görümlü, daxilən varlı olmalıdır ki, geyim onu biraz da şərafətləndirsin. Yəni, əlbəttə, geyim yaxşı şeydir. Mən deyim ki, geyim yeməyi xoşlamışam, laf gəncliyimlərimdən. Həmişə istəyirəm, təravətli geyinin, təravətli görünüm. Yəni, elə şeyə heç vaxt həssizlik eləmirəm. Aldığım şeylər keyfiyyətli olsun, yaxşı olsun. Bir də ki, insanı yer edirəm, geyim bəzəmir. Düşmə. İnsan özü, özün bəzəyir. İndi hansı tərzdə geyinməyə xoşdursunuz? Bəlkə klasik xoşdursunuz da, mən sizin... Yəni, indi mənim yaşım elədir ki, əlbəttə ki, istəyirəm həmişə bir az ciddi geyinim. Ümumiyyətlə, mənim musiqim də ciddi musiqidir, görüntüm də ciddidir. Amma qəlbən deyib gülmək çox xoşlayıram, qəlbən çox majör adamam. Yəni, 50 minor, 50 majör, yəni həyatı mən bilə bilirəm. Kövrəlməyi də bilirəm, yəni tez kövrəlirəm. Adam var deyir ki, həyən yaşdan sonra doğrudan belədir. Amma mən elə gənclik illərim, mən elə bir şey, lirik şeylərə çox fikir vermişəm, lirika çox oxumuşam. Qəlbən romantik adamsın. Hə, romantik adamım, həqiqət elədir. Hər şeyə çox diqqətim, həssasam. Əla, əla Zahir mənim, o zaman biz sizi yavaş-yavaş yola salaq avtomobilə. Gedin, eləşin avtomobildə. Monitordan bizə baxın, biz də yavaş-yavaş o bir iştirakçıları çağıraq. Yaxşı? Olar. Buyurun mən. Xalq artistimizi avtomobilə yola salırıq, əməkdaşlarımızı isə ipuzlarını yerləşdirmək üçün dəvət edirik. Əziz və dəyərli iştirakçılar, yəqin ki, məni görürsünüz və eşidirsiniz. Demək, məsələ nədir? Birazdan siz növbə ilə bizim bu evə gələcəksiniz və bizim qoyduğumuz ipucuları vasitəsilə tapmalısınız ki, bu evin sahibi kimdir? Tapsanız, qalib gələcəksiniz. Tapmasanız da ki, mən bu alırsınız. Belə, gözləyirəm sizi. Gəl. Birinci iştirakçımız Günel xanım. Günel xanım evdar xanımdır. Televizora baxmaq üçün vaxtı çoxdur. Bu, ona qonağımızı tapmaqda kömək olacaq. Gəlin görək, necə olacaq. Buyurun, hoş gəlmişsiniz. Çox sağ olun. Sağ olun. Aha, salam. Salam. Necəsiniz? Yaxşı olasınız, çox sağ olun. Adınız nədir? Günel. Günel xanım. Bəli. Günel xanım, necə gəldiniz? Yaxşı. Yaxşı gəldiniz? Bəli. Çox soyuq da, çox? Normaldır ya. Normaldır, ha? Mən gəldim soyuq, heç sən. Ay Günel xanım, bu ev ilk baxışdan sizə nə deyir? Evə baxaraq bir söz deyə bilmərəm yəqin ki. Çünki ilk baxışdan sadə bir, yəni belə deyim də, rahat, sadə bir evdir. Yəqin ki, evin nə dediyini... Artıq biz, belə deyim, siz bizə ipucu verəndə, biz artıq ona uyğun olaraq yəqin tapa bilərik. Yaxşı, yaxşı. O zaman ayaqqabılarınızı və qışqabınızı çıxardın, gedək. İlk evə girdiyimdə təbii ki, heç bir təəssüratım olmadı. Çünki yəni, evə ilk baxdığımda heç nə anlamadığımı hiss elədim. Nə işlə məşğulsunuz? Belə deyim, işim mediyadır, amma başqa işlə də, başqa şirkətdə də çalışıram, idman şirkətində, DOS Federasiyasında. İdman Federasiyasında? Bəli. Hə, nə yaxşı. Belə, bəs peşəniz nədir? Peşəm, mediyada daha çox çalışdığıma görə deyərdim ki, elə... Mediyada nə üzrə çalışırsınız?
Evveler gazette işlemişim, uzun iller gazette işlemişim, sonra saytta. Saytta işlemişim. Aha, bizim bu sənət alemi ne arabız necədir? Əla, köhnələrlə əla. Köhnələrlə əla, niyə? Bəli. İndiki nəsil ne arabız yox? Yox, yoxdur deməzdim, təbii ki var. Bu gözəl insan sizə tanış gəlmir. Gəlir. Gəlir? Gəlir. Kim? Unutdunuz. Adını unutdum. Yaxşı, hələlik qalsın, birazdan yenə qayıdar. Bu söz sizə nə deyir? O söz mənə çox şey deyir. Nə deyir misən? O söz mənə əslində gözəl bir musiqini xatırladır. Hansı musiqini xatırladır? Yəni, cavanlığım deyə musiqi eşitmişəm və çox sevdiyim musiqidir. Hətta ifaçısını da deyə bilərəm. Kim? İlk öncə xanımlardan söhbət düşsə əgər, xanımlardan onu bildiyim qədəri Zeynəb Xanlarov oxuyubdu. Tamamilə doğrudur. Onu kadınlar arasında ilk defa okuyan, onu bizim güzel müğennimiz, sevilen müğennimiz Zeynep Hanım. Ama kişilerden okuyan onu çok sevdiğim sənətkar Zaur Uzayev okuyordu. Zaur Uzayev? Bəli, bildiğim kadar. Ama bildiğim kadardır, yani 100% eminim ona. Elbette, cavanlık vaxtında olan da çok güzel anlayışlı. Ama insan bir müddet təbiyyətin özünün qanunu yaşlanır. Mənim o mahnını oxuya-oxuya bir 35 ildə mən özüm artıq saçı saqqalı ağartdım. Yəni bu da təbiyyətin burada belə bir şey yoxdur. Bu Zaur'un oğlu olmalıdır, səhv eləmirəmsə. Necə? Zaur müəllimin oğlu olmalıdır, səhv eləmirəmsə. Günel xanım o qədər dəqiqliklə danışır ki, Cövdət çaşdırmaq istəsə də alınmır ki, alınmır. Düz xatırlayırsınız, bilmirəm. Yaxşı, Azərbaycanda neçə nəfər sənətçi var ki, həm də Dağıstanın xalq artistidir? Valla, bildiyim qədəri xanımlardan Zeynəb xanım olub. Yəni, mən xatırladığımı deyirəm. Kişilərdən Zaur müəllimi bilirəm. Yəni, mən bildiyim odur. Mən Dağıstan həm əməkdar incəsənət xadimiyəm. Yəni, Sovetlər Birliyi dağılandan sonra ilk Azərbaycan sənətçisiyəm ki, mən Dağıstanın əməkdar incəsənət xadimi adına 2000-ci ildə təltif olundum. Yəni, indi siz bilməyə bilərsiniz, amma Azər müəllim də var ki, o da... Demirəm, yoxdur, var, amma mən xatırladıqlarım onlardır. Görün, burada müəllimin adı var. Hə, adı var, adı var. İçini açmayaq. Baxın buna. Nə oxuyursunuz orada, bizlə də paylaşın. Dəmir yollarının 140 illiyi, Azərbaycan Respublikasının yubiley medallarının vəsiqəsi. İndi bayaqdan sadaladığınız adamların adının bu dəmir yolları... Nə əlaqəsi var? Əlaqəsi bəlkə də olmaya bilər, amma yəni, mənə verilən sualların cavab olaraq mən yalnız onları deyə bilərəm. Çox sevdiyim sənətkar Fəxrəddin Manafov Zaur rolundadır, səhv eləmirəmsə orada. Onu tanımamaq günahdır. Burada Zaur rolundadır ki. Təxminə və Zaurdan da o. Ən xoşladığımız obraz hansıdır? Elə o həmin obrazdır. Bəs ölsəm bağışda da yox? O da qəşəkdir, amma bunu daha çox sevirəm. Burada da? Bəli. Bütün xanımlar sevirlər. Yaxşı, yaxşı. Bu şəkli görsətmək istəyirəm. Bu şəkli görsətmək istəyirəm. Və bunu görsətmək istəyirəm sizə. Bizim evin sahibinin La Scala teatrına nə əlaqəsi? O zaman mən düz xatırlayıramsa, elə bu Zaur müəllimin oğludur, çünki bu La Scala'da sənətlə bağlı, xatırlamıram düzdür, amma sənətlə bağlı orada, hal-hazırda da səhv eləmirəmsə, oradadır, səhv eləmirəmsə əgər. Yəni, haqqında məlumatım tam o qədər də deyil, düzdür, amma elə düz düşünürəm. Düz düşünürəm. Qəşəng, qəşəng. Media işçisi. Bilgilisiniz, amma mən deyə bilmərəm siz, səhv deyirsiniz ya düz deyirsiniz. Yəni, o olsa çox sevinərdim təbii Dördən ki. Deyirsiniz. Bəli, çox sevdiyim sənətkarlardan biridir. Həm də xalq artisti. Bəli. Yaxşı, yaxşı. Bu şəkli bir də göstərirəm. Yəqin ki, özüdür. Cavan Nura. Doğrudan deyirsiniz, oxşayır. Oxşadır, amma
tam emin deyiləm, amma oxşadıram. Aha, yaxşı, yaxşı. Bəlkə yanıla bilərəm o şəkildə, amma başqa elə bilirəm ki, düzdür. Düzdür. Bəs geyimlərin görsəz? Günel xanımın heç bir ipucuya ehtiyacı yoxdur. O elə evin havasından bilir ki, bu ev kimə məxsusdur? Görəcəyik, görəcəyik. Tamam. Gedək geyimlərə orada. Yəni, ipuclarına əsasən ev yiyəsinin, ev sahibinin kim olduğunu artıq az da olsa anladım. Günel xanım, buyurun. Bu da bizim ev sahibinin geyimləri. Buyurun. Əslində, baxdığım geyimlərin içində daha çox mənə tanış gələn bu kostyumdur. Bu kostyum? Bəli. Və seçimimdə də yanılmıram. Çox sevdiyim sənətkar, çox hörmət elədiyim, çox dəyər verdiyim Zaur müəllimin kostyumuna oxşuyur bu. Oxşuyur? Harada görmüşsünüz? Oxşuyur, yox. Yəni, bu kostyumda olub dəfələrlə efirdə görmüşəm, hətta həyatda da olub görmüşəm. Gərək insan özünə hər şeyi yaraşdırır. Bu kostyumda da görmüşəm onu, bu pencəkdə tanış gəlir. Amma daha çox bu kostyumda görmüşəm yəni. Yəni, daha çox xatırlayıram bununla onu. Mən bir şey demirəm hələ ki sizə. Ona görə də mən hələlik sizi yola salam avtomobilə. Biz digər iştirakçılarımızla görüşəndən sonra sizi dəvət edəcəyik. Yaxşı, buyurun, gedə bilərsiniz. Təşəkkür. Kostyumu, bəli, orada iki kostyum mənə daha çox həmin, yəni öz fikrimdə dəqiq olmağıma daha çox köməkli elədi, belə deyərdim. İkinci iştirakçımız Mirzə bəy. Mirzə bəy bizneslə məşğuldur. Qısa vaxtda maşallah işini qurmağı bacarıb. Görək bu gün ona verdiyimiz qısa vaxtdan necə istifadə edəcək? Bu evin kimə məxsus olduğunu tapa biləcəkmi? Gəlin baxaq. Mirzə bəy, necəsiniz? Sağ ol. Siz necə? Sağ ol, çox sağ ol. Mirzə bəy, yorğun görünürsünüz, elə bil. Yox. Yaxşı. Hər şey yaxşı. Hər şey yaxşıdır. Əla. Mirzə bəy, nə görürsünüz? Necə hiss edirsiniz öz özünüzü? Nəyim, yaxşı, normal. Yaxşıdır hər şey. Yaxşıdır. Yaxşı. Bu ilgədə ipuzlarından tanış olaq. İlk dəfə evi girəndə açılıb, bilə bilməzdim kimin evidir, amma mən hansısa yəni, aktyonun evini bənzəlmişdim bu evi. Nə işlə məşğulsan? Özüm bizneslə məşğul. Bizneslə məşğulsan? Demirsən nə bizneslə? Sirr olaraq qalsın. Biznes planla yanaşmışsan biznesə, yoxsa necə? Bəli, planla yanaşmışsan. Planla yanaşmışsan. Biznes planlı olur da, ay cövdə. Meyxana filan deyil, bədahətən olsun. Bu gözəl insan sənə kimi xatırladır? Xatırlatmışsan, hələ məcbur deyil deməyəm. Digər ipuzlarını göstərə bilərəm. Bir balıcı kimi soğuşadıram. Aha, yaxşı, yaxşı. Kimdir? Zor. Əslan, Fəxrəddin. Hə, düzdür. Harada görmüsən? Filmdə. Hansı film? Təhminəz var. Təhminəz var, bəyənirsən hə film? Yaxşıdır. Yaxşıdır. Allah. Hə? Ağlıydı hə? Mən ağlıydı. Ondan sonra yaxşı melodrama çəkməyiblər deyəsən. Yox, ondan sonra bir kinosu var, onu... Neçə yaşın var Mirzə? Mənim 33. 33 yaşın var? Adaş, yaş adaşı. Aha. Ayza, buyur. Bu söz sənə nə deyir? Tamam. Nə deyirsən, ümumiyyət? Nəyə xatırladır? Heç nəyə xatırlatmırsa, məcbur deyil nəyəsə xatırlatsın. Keçirik bu şəkildə. Bu şəkil sənə kimi xatırladır. Mirzə bəy ürəyində danışdıqlarını bizə desəydi, indi bu evin kimə məxsus olduğunu tapardı. Azərəm. Yox. Azərəm. Azərbaycan sənətçilərindən Dağıstanın ilk xalq artisti. Kim olur? Dağıstan ilk xalq artisti. Məcbur deyil bunu biləsən. Sadəcə mən sual bəlkən biləsən dedim. Aha. Gəl sənə şəkillər göstərim. Bax, bu şəkildə yəni, çox oxşuyur, yəni, tapa bilərsən. Yəni, tanıyırsan, sən... Götmür, hə, qardaş. Bu bəy tanış gəlir. Aha. Bu bəy tanış gəlir. Aha. O da oxşuyur. Sağ olun, maxsını eşitmişəm, ümumiyyətlə.
zor mənim ailə olmalıdır, zamanlı. Çox sağ ol deyirəm. Arzu edirəm ki, həmişə həyatı gözəl musiqilərlə geçsin. Amma belə zümzüm eləyə bilərsən. Yəni onu bütün cavanlar öz cavanlığın bilir. Cavanlıqdır da əlbəttə ki. Qəşək, qəşək, əla. Yaxşı, burada bizim ipuzlarımız bitdi. Burada sənə çox yükləmək istəmirəm. Növbə, Laskala deyirsən, batarsan. Mən Laskala demirəm, ona mən yox olasın demirəm. Gəl, gedək yerlərinə baxaq. Gedək, getdik. İlk ucularına baxanda açığı birinci növbə başqa bir sənətkən yəni, bənzətmişdin. Amma orada Zahur, yəni, Fəxrəddin Manapovun şəkilini göründüyü də, canlandı sözünü göründüyü də, mənə bu zaman mənim otaqımda. Buyur bizlər, bu da bizim ev sahibin geyimləri. Buyur, baxa bilərsən. Yaxından baxa bilərsən. Mən açıq o, yəni ki, zaman mənim televiziya proqramında zatdı, yəni görəndə. Başa şübəmi sən ərləyəcək? Yəni, zaman mənimi. Hə. Verilişlərdə, hansı verilişlərdə görəndə, yəni bu... Çox mu bu pəncəyinə görürdüm? Bu pəncəyinə? Bəli. Götünə baxaq, yerəyə baxaq, pəncəyinə. Aha. Hı-hı. Hı-hı. Onu yəni çox görmüşəm onu. Sonra? Sən niyə düşünürsən ki, biz zahar mənimlə evləyik? Mən özüm mənə düşünürəm. Açığım mənə belə... Açığım danışaq ki, qiyimlə mən çox sevim belə... tanınmaram, gələyəm... Necə deyəndə? Geyimlə adam tanımırsan sən. Aha. Yəni ki, o bayaqki kimi, yəni o rəsimlərdiki kimi. Onlardan çox düşdüm, yəni onlardan tanıyırdım. Geyimlə çox sevdim. Yaxşı, yaxşı. O zaman o gözəl fikirlərindən mən sənə yola sağlam avtomobilə. Geyimlə baxanda, bəli, orada bir kostüm gördüm, kletikalı, sini kostüm. Onu görəndə o zar mənimi xatırladım. Yəni, bildim ki, yəni zar mənimdir. Üçüncü iştirakçımız Elmira xanım. Elmira xanım jurnalistdir. Nə məqalələr, nə xəbərlər görüb. Məncə, yaddaşına biraz əziyyət versə, bu evin kimə məxsus olduğunu tapa bilər. Xoş gəlmişsiniz, buyurun. Xoş gördük. Xoş gününüzə gələk. Necəsiniz? Sağ olun, siz necəsiniz? Çox sağ olun, siz yaxşı olun. Adınız nədir? Elmira. Elmira xanım, bəli. Yorulmadınız gələndə? Xeyr, yorulmadıq, xoş oldu. Bizim avtomobil yaxşıdır, yorulmuş? Çox gözəl, çox gözəl, rahat, çox. Komfortlu. Təşəkkür edirəm. Çox gözəl reklam çəkə bilərsiniz məncə, bu gözəl sözləri. Sizi reklama çəkək? Olar. Olar, hə? Bəli. Burada danışmaq, sonra danışalım. İnşallah. Elmira xanım, bu ev sizə nə deyir? Yəni, ev həqiqətən də insana heç nə deyə bilməz. Bu söhbətdən yaxşı TikTok videosu çıxar. Montajor, ver gəlsin, ey. Elmira xanım, bu ev sizə nə deyir? Yəni, ev həqiqətən də insana heç nə deyə bilməz. Sadəcə, hiss olaraq nə ötürürsünüz? Mənim hansısa aktyorum müğənninin evinə bənzəyir. Aha, yaxşı, yaxşı. Buyurun, ayaqqabınızı çıxardım, gedək. İlk dəfə evə daxil olanda düşündüm ki, hansısa aktyorun və yaxud da hansısa sənətkarımız müğənnimizin evidir. Elmira xanım, necəsiniz? Çox sağ olun, siz necəsiniz? Sağ olun, mən də yaxşı. Necə gedişləriniz? Hər zamanki kimi. Qəşəng gedir? Çox güman ki, yaxşı gedir. Çox güman, yəni mən yəni, bilmiş, xəbəriniz yox. Hər zaman işlər yaxşı gedə bilməz, ah. Bilmək, məni niyə çətinləşdirirsiniz? Çünki sizin hal-hazırda, mən də jurnalistəm. Sualda sualla cavab verməyi biz çox sevirik ona görə. Doğrudur. Cövdətin bəxtindən şairlər, jurnalistlər gəlib iştirakçı olurlar. Ona sözlə danışmağa imkan vermirlər. Nə jurnalistisiniz profil olaraq? Jurnalist olaraq biz öz belə deyə çəkilişlərimizdə oluruq. Mütəmadə olaraq şəhid ailələrini çəkirik. İctimaiyyət arasında çox oluruq. Bu söz sənə deyir? Cavanlığın. Cavanlığı deyir də yəqin ki. O, mahnını deyir mənə. Mahnını? Bəli. Nə mahnısı? Səhv etməmsə, cavanlığın mahnısı var. Hə, yenə əllərliyə danışsın. Yenə tuta bilmirəm.
düşünmək lazımdır da biraz. Kim oxuyur? Hansı mahnıdır ümumiyyətlə? Bəlkə bir zümzümə eləyəsən. Yox, zümzümə eləmək istəmirəm. Amma bilirsən də hansı mahnıdır? Bəli. Bəlkə məsəl mahnı deyil, serialdır, filmdir? Xeyr, film deyil. Zaur müəllim mahnısı bu. Səhv etmirəm sən. Zaur müəllim mahnısı. Bəli. Başqa kim oxuyur bu mahnını məhz? Zeynəb xanım xanları. Zeynəb xanım xanları. Adın de, adın de, mən özüm demirəm, sual vermirəm. Jurnalistə sual verməzlər. Zaur müəllim. Sən mənə sual verirsən? Biz indi bir-birimizə sual verdik. Bu da axırına olacaq. Kimə oxşayır? Yox, heç kim oxşada bilmir. Heç kim oxşada bilmir. Yaxşı, bu şəkil özün bax, özün incələ. Jurnalist adamsan. Kimləri tanıyırsan orada? Bu, o qədər solğundur ki, yəni burada ayırt edə bilməm kimlər var. Heç tanıya da bilmir. Səncə biz, bax, Fəxrəddin Manapın şəklini bura niyə qoymuşuq? Elə o məni də düşündürür. Obrazın adı nə idi? Obrazın adı Zaur və Təhminə kinosunda görmüşəm. Zaur və Təhminə. Kifayət edir. Bu, bəy, sənə tanış gəlir. Tanış gəlir. Gəlir? Tam olaraq yox, amma təxminən oxşada bilərəm. Kimi oxşadırsan? Müğənnidir. Oxuyur da, mühəndidir də. Sağ olun da. Yaxşı gəl, biraz da səni yükləyim. Yüklədikcə siz özünüz də yüklənirsiniz də, görsün nə qədər əl çaldı, əziyyət çəkdi. Ev yox, narahat olun, bizə xoşdur. La Scala teatrında bizim Azərbaycan sənətçilərinin kim var? Sən La Scala'dan heç yəqin tort bilirsən La Scala. Bəli, şirniyyat, yalnız şirniyyat teatrı. Əla. İndi bu boyda ip uzunan içində ağlında nə qaldı? Bax, yadından çıxdı bunu deyim. Azərbaycan sənətçilərinin içində ilk Dağıstanın xalq artisti kim olub? Zaur Zayev. Zaur Zayev? Bəli. 2008-ci ildə alıb, səhv etmirəm sən. Oo, bu qədər dəqiq tarih. Ən sevdiyim mahnısı hansıdır? Dilbərin mahnısını da oxuyub. Sağ olsun ki, belə musiqi doyumu var. Cavanlığın mahnısını da oxuyub. Qəşək. Bir-ikisi yadımda qaldı da, belə tam olaraq bir insan haqqında hamısını yaddaşda saxlamaq mümkün deyil. Başa düşdüm sizi. Yaxşı, yaxşı. Hətta doğum tarixində deyə bilərəm ki, 1952-ci ildə doğulub. Tamam, elə doğru. Sağ olsun ki, bu... Məndə olan bu xüsusiyyətləri bilib. Gedək geyimlərə baxaq. Geyimlərlə məncə daha aydınlaşarsan. Gedək. Olar. Buyur əzizim, gedək. Cavanlığım sözündən sonra mən Zaur Rızayevi, sənətkarımız Zaur Rızayevi xatırladım. Mən düşünürəm ki, yanılmamışam. Bunu açmaq olar, zəhmət olmasa köməklik göstərəsin. Bunu? Bəli. Həmişə bağlı geyimlər çox insan üçün maraqlı olur. Köynək var burada sadəcə. Hə, köynək var. Görürsən, həmişə bağlı şeylər nəsə bir məna kəsb eləmir. Bu kostüm mənim çox nəzərimi cəlb edibdir ki, mən düşündüyüm bir insandır. İndi icazə verir bir dəmin qoyun. Buyurun. Çox sağ ol. Aha. Bu geyim düşünürsən ki, kimi düşünürsən? Zaur Zayev. Zaur Zayev. Bəli. Niyə düşünürsən? Hansı, harada görmüşsən, hansı səhnədə görmüşsən? Səhv eləmirəmsə, Nisa Qasımovla bir verilişdə çəkilirdi o. Musiqi oxuyurdu da, yəni müğənni kimi musiqisini dinləmişəm. Orada, hətta burada onun dəsmalı da vardı. Dəsmalı var. Nə qədər geyinirsəm, qəribədir, köhnəlmək əvəzinə həmişə təzələnir. Nə bilim. Çox diqqətlə. Çox diqqətsiz, maşallah, nə bilim. Amma mən yenə də sənə təklif edirəm ki, tələsmə və bu sözlərlə də səni yola sağlam avtomobilə birazdan hər birimizi seçimə çağıracaq. Yaxşı? Buyur, gedə bilərsin. Gedək, seçimlərimizi eləyək. Gəlin.
Geyimlərə baxanda bir orada kostyumu vardı. Sanki Zaur müəllimi elə bil ki canlı olaraq o kostyumda xatırladım. Və beləliklə, əziz tamaşaçılar, gəldik çatdıq bizim ən sevimli anımıza, seçim anımıza. İlk iştirakçımız, buyurun. Cavanlıq mahnısı məni yalnız Zaur Rızayeva xatırladır. Günel xanımın seçimi Zaur Rızayeva oldu. Təşəkkür edirəm. Və ikinci iştirakçımız Mirzə bəy. Mirzə bəy, buyurun. Kim? Mən yenə bir bəyəndim kimi Zaur müəllim. Amma familiyası unutmuşam yenə Zaur müəllim. Mirzə bəyin seçimi Zaur Rızayeva oldu. Təşəkkür edirəm. Və üçüncü iştirakçımız Elmirə xanım. Elmirə xanım, buyurun. Kim və niyə? Mən dəyərli sənətkarımız Zaur Rızayevi seçirəm. Bayaqdan siz mahnıları qeyd elədiniz. Cavanlığın mahnısı həqiqətən də onu xatırladı mənə. Elmirə xanımın seçimi Zaur Rızayeva oldu. Təşəkkür edirəm. Və əziz tamaşaçılar, gəldik çatdıq ən son mərhələyə. Birazdan bizim evin sahibi gələcək və siz də seçiminizi artıq eləmişsiniz. Peşmansınız seçiminizdə? Xeyr. Siz? Xeyr. Siz necə, yuxunuz gəlir? Xeyr, yuxunuz gəlir. Yaxşı da hər şey. Bəli, əladır hər şey. O zaman gəlsin evin sahibi. Gəlsin. Gəlsin bizim evin sahibi. Her gece hatiyeleri üstüme örtürem tellerin kimi yağışlar külekler döyür kapını senin o titreyen ellerin kimi bilirem gitmişsen bilirem yoksan aklımı yüzüme aç canım hanım aç külem kapını yok ah karanlık uşak tek üstüme kaçanım hanım bilirem gitmişsen seni gözlemekten gözlerim saldı bilirem ki yoksa bir günümü güne beraber aldı bilirem gitmişsen çox təşəkkür edirəm bu gözəl ifa üçün. Həqiqətən də Allah sizi var eləsin. Siz çox dəyərli sənətkarımızsınız. Bir daha bizi o illərə qaytardınız. İndi siz monitorda, avtomobildə bütün prosesi izlədiniz. Düzdürmü? Bəli. Gördünüz ki, mən özüm yəni həqiqətən mən gözləmirdim. Bu qədərini gözləmirdim. Çünki iştirakçılarımız yəni, çox tez tapdılar sizi. Biraz Mirzə bəy biraz yüngül tərəddüdləri var idi, amma digər iki iştirakçımız dərhal yəni, bu evin sahibini, yəni sizi çox asanlıqla tapdılar. Sağ olsunlar, var olsunlar. Əlbəttə, mən də monitorda seyr elədim. Həqiqə mənada, əvvəla qadınların musiqi dünyası kişilərdən baxanda çox fərqlidir. Yəni, qadınlar çox duyğusaldır. Yəni, qadınlar çox maraqlı bir dünyadır. Və onun üçün mən əlbəttə Günel xanıma özlərin sevgi məhəbbətimi bildirirəm, hörmətimi bildirirəm. Yəni, hər ikisi xanıma ona görə ki, doğrudan musiqini düzgün analiz edirlər. Təşəkkür edirəm sizə. Çox sağ olun, gəldiniz, iştirak elədiniz. Həqiqətən xoş oldu mənim üçün. Sizə xüsusi təşəkkür eləmək istəyirəm. Bilməm, biz sizi yorduq ya yormadıq. Amma bizim üçün çox böyük zövq idi. Çox gözəl hisslər idi sizlə bu verilişi çəkmək. Sağ olun, mən də əlbəttə Xəzər TV-yə öz minnətdarlığımı bildirirəm.
Həqiqətən sizlərlə işləmək doğrudan mənim üçün xoş oldu. Heç bu vaxtı bu sahibin necə gəlməsini bilmədim. Yorğunluq arada gəlir. Sən yaradıcı şeyli şeydi ki, orada görəndə ki, sizin kimi gözəl insanlar, gözəl sənətkarlar, gəlib bu sənəti bilənlər ona qiymət verir. İstər-istəməz insan aktivləşir. Zəhmət özü halal edin, mən də zəhmətim sizə halal edin. Getmişsən əcrin şiir yanar, getmişsən soyuzdan ürəyin yanar. Təşəkkür edirəm sizə, çox sağ olun. Belə əziz tamaşaçılar, evinizin qonağının növbəti ulduz qonağının kim olduğunu bilmək istəyirsinizsə, bizlə qalın.